Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənnin Nura Suri arxiv görüntüsü ilə gündəmə gəlib. Sənətçi sosial şəbəkə hesabında 26 il əvvələ aid şəklini izləyiciləri ilə paylaşıb. Fotoda diqqət çəkən məqam Nuranın yanında ilk həyat yoldaşının da yer alması olub. İfası şəkilə burada 20 yaşım var, həyat yoldaşım da sözlərini əlavə edib. Xatırladaq ki, Nura Suri 2 dəfə ailə həyatı qurub, onun 3 evladı var.